Moskvanın Sheremetyevo hava limanını su basıb. Hadisə yerindən görüntülər sosial şəbəkələrdə yayılıb. Hadisənin bə terminalında baş verdiyi bildirilib. Orada həycan siqnalı işə düşüb və içəriyə su daxil olmağa başlayıb. Hadisə şahidləri tavanın uçduğunu da deyirlər. Lakin məlumat hələ ki təsdiqlənməyib. Qeyd edək ki, Moskvada əlverişsiz hava şəraiti səbəbindən çox sayda aviaryez lağv olunub.